Yatırım eləmək istəyənlər bu videoya çox diqqətlə və sona qədər qulaq assınlar. Əgər mən 18-20 yaşında olsaydım, bu hissələrə mən yatırım eləyərdim. Amma təəssüf ki, eləməmişəm. İndi də gec deyil, başqa bir məhsullara, başqa bir məlumatlara mən yatırım eləyirəm və bu gün də siz mənim dediklərimdən öyrənə bilərsiniz. Əvvəlcədən sizə məlumat verim ki, yatırımı əgər bu formada düşünürsünüzsə ki, bu günləri mən 100 manat yatırım eləyirəm və gələn ay və yaxud da ki, 2 aydan sonra mən 400-500 götürəcəmsə, bu video sizin üçün deyil. Əgər bir qoyub 100 bin, nə bilim 10 min kimi götürməyi düşünürsünüzsə, bu video sizin üçün deyil. Baxın başqalarının videosuna. Mənim dediyim videodakı məlumatlar hamısı uzun müddətli yatırımlar üçündür və eləcə də onu sizin nəzərinizə çatdırım ki, mən financial advisor deyiləm və sizə yatırım bunu eləyin, buradan pul götürəcəksiniz kimi məlumatlar verməm. Sadəcə öz təcrübəmdən, gördüklərimdən və eləməyib sonradan kəşki eləsəydim belə olardı dediyim hissələri sizinlə bölüşəcəm. Eləcə də 18-20 yaşında olarkən bunları eləsəydim, indi daha öndə olardım. Nələrdir, hamısı barəsində sizinlə məlumat paylaşacağım. Görürsünüz ki, başqa xarici ölkələrdəki insanlar bu barədə video paylaşırlar və siz də türklərdən, ruslardan, amerikanlardan bu məlumatları alırsınız. O da sizə tam gəlib çatmır və yaxud da ki, onlar Azərbaycanda hansı bir yatırım formalarının olduğu barədə məlumatsızdırlar. Sadəcə öz ölkələrindən danışırlar. Amma siz mənim videomda görəcəksiniz ki, real olaraq öz ölkəvizdə, Azərbaycanda olaraq nələrə yatırım edə bilərsiniz, nələrdən qazanc əldə edə bilərsiniz, onu öyrənəcəksiniz bu videoda. Keçək bizim əsas mövzumuza. Onu deyim ki, bu video hamının başa düşəcəyi bir dildə olacaq. Mən sizə, məsəl üçün, bank advisory share və yaxud da ki, depreciation bu kimi terminlərdən istifadə edib yormaq istəmirəm. Sırf rahat və sizin başa düşə biləcəyiniz bir dildə olacaq. Ümumilikdə onu deyim sizə ki, yatırım eləmək istəyirsinizsə, ən vacib olan şeyi, ən vacib olan məsələ ətrafınızı dəyişin. Fikirləşərsiniz ki, bunun nə əlaqəsi var yatırma, mən pul qazanmaq istəyirəmsə ətrafımdakı insanları niyə dəyişirəm və yaxud da ki, onların mənə necə dərəcədə üstünlüyü və mənfi tərəfi var. Bax, sizə bir şey deyim. Sənin hazırda gündə belə deyək, ən azı 4-5 saat sərf elədiyin, ən azı 2 saat deyək, sərf elədiyin insanların sənin gələcəkdə maddi tərəfdən qazancıva heç bir təsiri yoxdursa, müsbət təsiri yoxdursa, o insanlar sadəcə sənin vaxtını alırlar və o insanlardan heç nə öyrənə bilmirsən. Bu insanlar ki, sənə heç bir şey öyrədmirlər maddi tərəfdən və yaxud da ki, mənəvi tərəfdən, o insanlarla vaxt keçirməyə dəyməz. Sadəcə sən bir müddətlik olarlansan və həmin o bir müddəti də onlara sərf eləmə, məcbur deyirsən. Çünki sənin bugün 2 saat ən azı oturub durduğun adam gələcək kariyera planlaması olsun və ya gələcəkdə yatırımlar barəsində, texnologiya, inkişaf barəsində, biznes yaratmaq barəsində danışmırsa və bu barədə məlumat bölüşmürsə səndən, öyrəndiklərini sənə göndərmirsə, sən də bu barədə heç məlumatlı deyirsənsə, deməli, sən səhv bir çevrədəsən. Bu insanlardan çalış ki, uzaq dur. Sənin məqsədin nədir? Yaşamaq, yaratmaq və gələcək nəsilə dəyərli bir insan kimi ötürməyi. Və bunlar hamısını da sən biliklərindən eləyəcəksən. Keçək bunun ikinci hissəsinə, yatırımlar barəsində, maddi yatırımlara. Sən hazırda fikirləşəcən ki, mən işləmirəm, evdən pul alıram, mən necə yatırım eləyə bilərəm. Bax, sadə bir şey deyim sənə, əlində telefon var və ya evdə kompüterin ən azı var bu. Yəni, bu iki şey mütləq ki, var. Yoxdur demə, çünki bu videoya hardan baxırsan, göydən gəlməyib ki, düzdür. Əlində telefon varsa, sən artıq deməli nəyəsə yatırım eləmirsən və bu yatırımı dəyərləndirməlisən. Telefondan necə istifadə edə bilərsən? Hər hansı bir məsələdə digər insanlardan daha çox məlumatlısansa və bunu video çəkib, hər gün bu barədə danışıb, videolarla məlumat paylaşa bilərsən və bunu paylaşdıqdan sonra insanlar səndən məlumat almağa başlayacaqlar. Çünki özü aşağı görmə. Demək ki, məsələn, mən nə bilirəm ki, nə ilə paylaşayım? Yox, düşün ki, sənin hazırda 5% bildiyin şeyi başqa insanlar heç 3% də bilmir. Deməli, o 3% bilməyən insanlar da səndən 5% bilirsən deyə məlumat ala bilərlər. Və sən o məlumatı pul şəklində onlara çatdıra bilərsən, pulla sata bilərsən. Yenə deyirəm, bəhanə gətirəcəksən ki, kimdir burada, nə bilim, Azərbaycanda dəyər vermirlər, nə bilim, insanlar
pulsuz məlumat öyrənməyə çalışırlar filan. Olsun, pulsuz məlumat öyrənməyə çalışsınlar. Sənin videoların onlara məlumat verirsə, onlar pulsuz alırlarsa sənin videonu, bu sənə pulsuz gəlməsin. Səndən məlumat alırlarsa, deməli sənə dəyər verirlər, sənə vaxtlarını sərf edirlər və sənin videova baxırlar. Və bu videolar daha getdikcə maraqlandırırsa insanları, maraqlı olmağa çalışırsa və sən də bunun üçün çalışırsansa ki, videoların getdikcə maraqlı olsun, insanlar sənə daha çox yatırım edəcəklər vaxtlarını. Və düşün ki, gələcəkdə bir şirkətlərdə artıq səndən əməkdaşlıq eləməyə çalışacaqlar sənin videoya da paylaşdığın məlumat haqqında. Onların şirkəti var, onların məhsulları var və sən də bu haqda məlumat paylaşırsansə, onları maraqlandıracaq və sənə sponsor ola bilərlər. Və bu sənin üçün artıq yatırım oldu. Digər bir məsələ. Sən fikirləşirsən ki, məsəl üçün, mən 1000 manat maaş alıram. 1000 manat maaşdan filan qədərini bazarlığa xərcləyirəm, filan qədərini, nə bilim, deyək ki, maşına xərcləyirəm, maşınım varsa və ya dost-tanışla oturmağa xərcləyirəm, filan yerində heç nə kalmır. Əslində, bax, bu səhv fikirdir. Niyə görə səhv fikirdir? Bax, düşün, sən hər ay aldığın maaşı yazırsan ora və bir özün üçün siyahı tut, Excel sheet olsun və ya fiziki olaraq dəftər kitabına məşğul ol, yazmaqla məşğul ol. 1000 manat maaş aldın. 1000 manatdan xərclədiyin hər bir qəpik olsa, nə bilim, saqqız alırsan, saqqızın pulunu yaz. 1 manata nə alırsan, 50 qəpiyə çörək alırsan filan, hamısını ora bir-bir yaz. Və axırda fikirləş ki, bu 1000 manat qutarandan sonra və ya ayın sonunda bax ki, sənin əlində olan pul nə qədərdir, xərclədiyin hissələr nələrə çıxıb pulun və görəcəksən ki, məsəl üçün, sənə mütləq ki, vacib olan məhsullara pul xərcləmisən. İkinci hissə, olmasa da olar dediyin məhsullara pul xərcləmisən. Üçüncü olaraq, lazımsız şeylərə pul xərcləmisən. Bu lazımsız şeyləri getdikcə azaltmalısan. Və azaltdıqca sənin o 1000 manatdan cibində qalan pulun məbləği də, miqdarı da artacaq. Deməli, sən lazımsız şeylərə pul xərcləməyi azaltdıqca, buradan savingin artır sənin. Artıq sən save eləmiş olursan. Üçüncü hissəyə keçək, savinglə. Saving sənə pul qazandırır, yoxsa yox. Bax, hazırda indi sənə onu deməyəcəm ki, interest rate elədir, nə bilim, depreciation buradan var, sonra inflation rate artır filan. O barədə çox yormayacam sən. Ümumi deyim sənə ki, əlində olan pulun 100 manat hazırda varındırsa, 2 aydan sonra da onu 100 manat kimi görmək istəyirsənsə, indi inflyasiya artır filan, pulun dəyəri düşə bilər və sən hələ də onu 100 manat dəyərində saxlamağı düşünürsənsə, ən azından bankda bir hesab aç. Hazırda o qədər banklar var ki, hamısı müştəri axtarırlar. Xəzinə hesabı açsınlar, saving hesabı açsınlar, depozit hesabı açsınlar onlarla. Çünki banklar insanları özünə bağlamağa çalışırlar. Və bundan istifadə eləməlisən. Nə qədər cavansansa, sənin bankdan pul almaq şansın da çoxdur. Bank çünki o insanlara bir yüksək məbləğdə kredit verir, yüksək məbləğdə deyək ki, pul xərcləmək 1000 manat kimi, 2000 manat kimi kredit kartı verir o insanlara ki, onun yaşı azdır və işləyir. Çünki yaşı az olan insanların daha çox ömür sayı var deyə düşünürlər və bu insan işləyərək pulu qaytara biləcək. 70 yaşdan sonraki insana kredit kartı vermək banka sərf eləmir. Çünki o riskli bir kreditdir. Və ona görə də yaşın az olduğu müddətdə bankın bu xidmətlərindən istifadə eləməlisən. 100 manat qoy ora, aylıq maaşdan 50 manat qoy ora, fərqi yoxdur. Əgər ayın sonunda 50 manat 20 qəpik kimi də qalırsa, bu sənin üçün qazancdır. 50 manat 10 qəpik kimi qalırsa, 50 manat 10 qəpik, 50 manat 20 qəpik, 50 manat 25 qəpik kimi, 50 manat qoymuşsan və sondakı məbləğ bu olubsa, yenə də sən qazancdasan. Çünki pulu itirməmsən, əksinə biraz da saxlamısan onu. Pulun özünü qoyduğun miqdarda saxlamağın da sənin üçün qazancdır hazırki dövrdə. Və dördüncü bir məsələ var ki, sən artıq biraz daha çox yatırımlarla fikirləşirsən və yatırımlar nə formada olur? Yatırımlar istər sənin bilyon barəsində olsun, istər sənin maddi tərəfindən olsun. Don't worry, you can do whatever you want. I'm on a video, okay? Sən bunu hansı formada eləyirsən, elə. İstər kripto ilə elə,
İndi o barədə də danışdım. İstər qızıl al saxla, istərsən bank hər hansı bir şirkət səhmləri al, trade elə, nə eləyirsən elə mümkündür. Amma bir şeyi yaddan çıxarma ki, sənin bir məsələ haqqında, bir yatırım haqqında məlumatın varsa ona pul yatır. Məlumatın və marağın olmadığın şeyə pul yatırma. Bu nəyə görə mütləqdir? Bax, onu sənə deyim. Hazırda hamı kriptodan danışa bilər, hamı kriptoya yatırım eləyə bilər. Amma sənin bu barədə məlumatın yoxdur. Sadəcə 100 manat qoyub 150 manat kimi götürmək istəyirsənsə gələn həftəyə, bu skəmdir. Bu skəmdir. Belə bir deyim var ki, if it sounds too good to be true, it sounds too good to be true. Yəni ki, bu sadəcə eşidilir. Çox yaxşı qulağa gəlir. Amma bu düzgün bir məlumat deyil, scamdır. If it is too good to be true, deməli bu scamdır. Bundan başqa, deyək ki, sən invest eləməyi biraz inkişaf elətdirmisən özünə, məlumatın var, nələrə invest eləyə bilərsən. Bax, investin iki sahəsi var. Bir, ümumiyyətcə pul özü enerjidir, pul özü dəyərdir. Sən fikirləşə bilərsən ki, mən daha çox səhmlər alaraq pul qazanmaq istəyirəm. Mümkündür. Məsəl üçün, silah yaradan şirkətlər var, sonra belə deyək, drone şirkətləri var. Ümumiyyətcə, müharibədə istifadə olunan məhsulların istehsal olunduğu şirkətlər var ki, onlar da public company-dir. Yəni ki, səhmlərini satışa çıxarırlar. Sən onlara pul yatırıb daha çox pul qazana bilərsən il ərzində. Niyə görə? Çünki son 5 il ərzində müharibələr artdıqca artır və ümumiyyətcə də bu tarix boyu müharibələr mütləq ki olub. Müharibədə silah olur və sən onların şirkətlərinə yatırım eləyərək çox pul qazana bilərsən. Amma bu səndə enerji verir yoxsa yox, pula enerji qatır yoxsa yox, sən bundan dəyər alırsan yoxsa yox. Bax, həmin məsələdir. Məsələn, sən Bill Gates-ə inanmırsan, Bill Gates-in dünyada elədiyi səhv hərəkətlərə görə onun şirkətinə yatırım eləməyi düşünmürsən. Bax, bu da həmin məsələdir. Yatırım eləmək həmişə mümkündür. Amma baxır nəyə yatırım eləyib, nədən gəlir əldə eləmək istəyirsən. Bu pul həqiqətən də təmiz puldur, yoxsa yox. Və sənə enerji verir, yoxsa pul özü enerjidir. Qızıldan danışaq. Məsəl üçün, sən qızılı hansı formada almaq istəyirsən, qızıla yatırım eləməyi düşünürsən. Çünki qızıl ömür boyu danışılıblar ki, yəni qızıla yatırım eləsən heç vaxt itirmərsən, nəsə lazım olanda qızılı satarsan falan, bu kimi düşüncələr var və sən də bunları eşidə-eşidə gəlmisən. Amma qızılın özünə yatırım eləmək məsələsi var ki, məsəl üçün, sən onu məhsul kimi alıb saxlaya bilərsən və bunu lazım gələndə sataraq dəyərləndirə bilərsən, düşünürsən. Çünki qızıl hər il artır, hər vaxt artır kimi. Amma bir də bu var ki, online olaraq qızıl alabilirsən, coinlər alabilirsən, American Eagle deyə bir şey var. Onlardan alıb külçe formasında, külçe yox, yəni yumru coinlər şəklində alıb yığıb saxlaya bilərsən. Necə ki, Robert Kiyosaki danışır bundan. Bundan da əlavə, hər hansı bir online trading applicationlar var ki, oradan qızıl alıb səhm kimi saxlaya bilərsən. Çünki 2000 dollardan artıq qiyməti bahadır və sən də buna uzun müddətli yatırım kimi düşünürsən, onu da ala bilərsən. Və son vaxtlarda da Toast proqramı gəlir. Mənə mesajda yazırlar, videolarda da yazırlar ki, bu proqram haqqında nə deyə bilərsən falan. Ümumi sizə bir şey deyim ki, bu Toast proqramıdır, digər proqram olsun. Binance-də sən hesab yaratmaq, trade eləmək istəyirsən, sonra USDT eləmək, almaq istəyirsən, satmaq istəyirsən. Hər şeydən əlavə, hər şeydən əlavə sən bilməlisən ki, bu yatırım elədiyin məhsul haqqda sənin məlumatın var və sən gələcəyi bundan fikirləşirsən ki, uzun müddətli yatırımı eləyin buna. Uzun müddətli yatırım eləməyi fikirləşirsənsə, həmin şirkət barəsində məlumat al. Məlumatları hardan ala bilərsən? Telegraf var, sonra Bloomberg var. Ümumi, yəni financial məlumatların paylaşdıqları. Revolut bilmirəm Azərbaycanda istifadə olunur yoxsa Avropada istifadə olunur. Sonra Coinbase var. Sonra daha Azərbaycandakı bəzi bankların da applicationlarını yükləyib orada səhmlər hissəsindən baxa bilərsiniz ki, getdikcə qiymətlər necə dəyişir. Ümumiyyətlə son 5 ildə bu məhsulun, bu şirkətin səhmləri necə olub, artıb, azalıb, hazırda necədir. Bu barədə məlumat alaraq və ya Google-da, sadəcə Google-da deyək ki, Revolut səndə işləmir. Azərbaycandakı hər hansı bir bankın
mobil tətbiqi işləyir. Coinspace işləmir Azərbaycanda. Girirsən Coinspace-in özünə, Google-da axtarış edirsən, saytda həmin o veb saytı tapırsan və orada şirkətlərin səhmləri olsun və ya digər assetlər olsun, qızıl, gümüş, titanium, palladium falan, bunların məlumatlarını ala bilərsən və ondan sonra səndə hansı mobil tətbiq varsa oradan səhmləri ala bilərsən. Yəni bu formada olur. Çalışın, yenə də deyirəm, hər dəfə dediyim kimi özünüzə yatırım eləməlisiniz, biliklərinizə yatırım eləyin. Çünki biliyinizə yatırım eləməsəz, aldığınız məhsul sizi ancaq uduzduracaq. Bir məhsul haqqında məlumatı tam öyrənin və onun sizə verdiyi enerjini öyrənin, daha sonra yatırım eləyin. Dediyim kimi, mənim əgər hazırda 18-20 yaşım olsaydı, ətrafımı bu insanlarla dəyişdirərdim ki, məni inkişafa aparır. Mənim hər dəfə onlarla oturub söhbət eləyəndə onlar mənə inkişafdan danışırlar və ya hər hansı bir biznes planından danışırlar. Məndən daha ağıllıdırlar. Oturduğun çevrədə ən ağıllı insan sənsənsə, deməli sənin çevrən səhvdir. Ümid edirəm bu video sizin üçün maraqlı oldu və bu kimi yatırım videolarından siyahı kimi, serial kimi çəkib paylaşmağımı istəyirsinizsə, rəydə yazın. Özünüzdə müğayyət olun. Uğurlar, hələlik.